Salam əziz Media TV izləyiciləri. Uzun müddətdən sonra xoş gördük hər birinizi. Bugünkü çəkilişə görə Five Doors Antisinema kollektivinə təşəkkür edirik ki, bizə belə bir gözəl məkan təşkil edib. Bilirsiniz ki, biz fasilədəydik və bu müddət ərzində bizə siz izləyicilərdən fərqli suallar gəlirdi. Yəqin ki, çoxlarınız tanıyırsınız və bizim ilk lazer epilyasiyası mövzumuz Yeganə xanım olub. Necəsiz Yeganə xanım? Sizi yenidən görmək çox xoşdur bizə. Çox sağ olun, yaxşıyam. Keçən dəfə biz sizdən diod lazer epilyasiyası növündən danışdıq. İndi istəyirik ki, ümumi danışaq. Mütəxəssis olaraq hər bir epilyasiya növlərinə aid qısa-qısa belə deyim də məlumat verəsiz. Etibarlısı hansıdır? Nə üçün kim hansına getməlidir? Neçə lazer epilyasiya növü var ümumiyyətlə Azərbaycanda? Bu haqda biraz danışaq. Azərbaycanda bir neçə lazer epilyasiya növləri vardır. Ən çox yayılan Aleksandriddir, Elosdur, Diod, Endiak və IPL. Bəzən də ağ tüklər üçün olan elektroepilyasiyadır. Ən çox məşhur olan belə deyim də diod lazer epilyasiyasıdır, Aleksandrid və bir də Endiak. Endiak, bəli. Onların fərqi nədir? Ümumiyyətlə, biraz hərəsi haqqında qısa danışaq. Bəli, fərqləri odur ki, tük pigmentinə uyğun seçilir bu epilyasiya növləri. Pasiyent müraciət edərkən dərisinin və tükünün pigmentinə uyğun həmin epilyasiya növünə müraciət etməlidir. Bəs onu pasiyent hardan bilir ki, məsəl üçün, öz dərisinə, yəni tük pigmentinə hansı aparat daha uyğundur? Aha, bəli. Düzdür, bir çox məqalələr, bir çox söhbətlər var bu haqda. Mən də vurğulamaq istəyərdim ki, biz özümüz bu haqda məlumatlı olmalıyıq. Yəni, pasiyent olaraq məlumatlı olmalıyıq ki, bizim dərimiz tünddürsə və yaxud da açıqdırsa, tüklərimiz tünd və yaxud da açıqdırsa, buna uyğun müraciətimizi bildirməliyik. Ən epilyasiya növlərinin arasında ən məsləhətlisi təbii ki, diod lazerdir. Çünki 6 dərin növ... Sizin öz seçiminiz də diod. Bəli, öz seçimimdə diod olub. 6 dərin növ tipinə uyğundur. Və bu epilyasiya növündə yanma, allergiya halları çox az halda olur. Əgər mütəxəssis düzgün parametr seçərsə, bu halda nə yanma, nə də allergiya baş verməz. Bir də əsas bəyəndiyim diod lazerdə zaqar almış dərilər üçün, yəni sonradan epilyasiya etmək, bir həftədən sonra epilyasiya etmək mümkündür. Lakin bəzi tük pigmentləri var ki, yəni orada lazım olur ki, dərisi əgər doğrudan da çox tünddürsə, artıq həmin pasiyent müraciət edir endiak epilyasiya növünə. O daha az işlənib. Yəni endiak, endiak epilyasiya növü 6-cı dəri növ tipləri üçündür. Ən çox da parıltılı dəri növlərində zaqar almış parıltı dəri növlərində istifadə edirlər. Aleksandrit dəri növü, Aleksandrit epilyasiyası isə 3-cü və 4-cü dəri növ tipləri üçündür. Yəni nə açıq, nə də çox tünd olmasın. Yəni bu dəri pigmenti nə açıq, nə çox tünd olmasın. Tükləri də nə açıq rəngi olsun, nə də çox cod rəngi olsun. Bir də bir tük pigmenti var ki, bəzən insan stres keçirdərkən və çox yorğunluq müddətində olarkən immunitet aşağı düşəndə tüklərdə boz rəng, yəni bozlaşma deyilə, boz rəng əmələ gəlir. Onun birinci qarşısını almaq üçün mütləq fol duruşu qəbul etməlidir. Yəni xanımlar, əgər tüklərdə boz rəng başlayırsa getməyə, yəni bu deməkdir ki, boz rəng çətin rəngdir. Yəni tük pigmentasiyasında ən çətin görülən rəngdir. Bütün epilyasiya növlərinə aiddir. Belə başa düşürəm ki, Yeganə xanım, yəni hər kəs birinci öz dəri tipini tanımalıdır və ona uyğun mütləq aparat seçməlidir. Bəli, mütləq. Və əslində, yəni indiki dövrdə heç kəs bunun fərqində deyil. Yəni hər kəs hansı aparat, belə deyim, ucuzdur, münasibdir, bəli, ona gedir. Heç bir mütəxəssis də demir ki, mənim aparatım, istifadə etdiyim aparat sənə uyğundur ya deyil. Bəli, əslində bütün mütəxəssislər öz aparatlarını tərifləyirlər və doğrudan da bunu deyim ki, heç bir aparat da pis deyil. Yəni zərərli deyil. Zərərli deyil, bəli. Heç bir aparat zərərli deyil. Onu düzgün istifadə edərlərsə, dəri pigmentinə uyğun düzgün istifadə edərlərsə və xəstəliklərə yəni nəzarət olunarsa, əlbəttə ki, nəticələr də yaxşı olar. Yəni gözlə görünən nəticələr almaq olar.
Yəqin xanım, biraz da mən istəyirəm izləyicilərimizdən gələn suallar var. Onlardan bəzilərini səsləndirim sizə. Belə pnevmoniyadan sonra lazer epilyasiyası olar mı? Yəni ağciyərində problem yarada bilər mi? Buna bağlı. Pnevmoniyadan sonra pnevmoniya müddətində əgər pasiyent müalicə olunursa, antibiotiklər qəbul edirsə, məsləhətdir ki, bir müddət epilyasiyadan kənarda dursun. Sonra müalicədən sonraki artıq yaxşılaşarsa, müraciət edə bilər. Bəs bir də 12-13 yaşda qız uşaqlarına qolaltı lazer epilyasiyası etmək olarmı? Epilyasiya qanununda 16 yaşdan sonradır epilyasiya icazəsi, 16 yaşdan sonradır. 12-13 yaşında xanımlara hormonal dəyişkənlik müddəti olduğundan qadağandır. Epilyasiya etmək qadağandır. Amma edirlər. Mən dediyim qədər mən çox az yaşdan. Mən qəbul etmirəm. Yəni anadır, müraciət eləyir. 14 yaşı var. Hətta öz belə yaxınım olub, tanışım olub. Ona qayda qanunu anlatmışam. Yəni dəqiqləşdirilib də. Yəni 16 yaşına qədər gözləməlidir deyirsən. 16 yaşınacan bəli gözləməlidir, epilyasiya etməməlidir. Onun qarşısını almaq üçün epilyatrdan istifadə etməlidir. Bir də tük tökücü kremlərdən istifadə edə bilər. Bəli, onlara da nəzərdə saxlamalıdır ki, bəzi tük tökücü kremlər belə dəri altı xəstəliklər yarada bilər. Ən çox gələn suallardan da biridir. Bizim əsas izləyicilərimiz xanımlar olduğu üçün ən çox bu tipdə suallar gəlir ki, bəs süd verən ana üçün zərərlidirmi bu lazer şüası? Yəni olarmı? Hansı müddətə qədər olmaz? Əsada hansı müddətə qədər olmaz? Süd vermə dövründə epilyasiya qadağan yoxdur. Lakin mənim yəni fikirlərimə görə sinə nahiyəsində, qol altı nahiyəsində ehtiyat etməlidir epilyasiya. Bir də onu qeyd eləmək istəyirəm ki, ən çətin tük pigmenti boz rəngidir. Boz rəng tük pigmentini aleksandrit etdikdə daha da çoxalır. Yəni bu tüklər çox vaxt kürək nahiyəsində, çiyin nahiyələrində, bel nahiyəsində olur. Bəs nəsinlər onlar? Yəni nəsinlər artıq o aleksandritin işi deyil, diodun işidir. Allah bəli, diod lazerə müraciət olunur. Mənim öz yəni nümunələrim var, nəticələrim var ki, boz tükləri yəni necə aradan qaldırmışıq. Bir neçə seans sonra, 3-4 seansdan sonra artıq o tüklər getdikcə 40%, 50% o tüklərdə azalma olub. Çox düzgün vurğulayırsınız ki, bəzən görürəm, iki xanım gedir lazer epilyasiyasına. İkisində də, belə deyim də, tükləmə eyni həddədir. Amma lazer epilyasiyasından sonra bir xanımda çox gözəl efekt bəli. Var, digər xanımda dəhşətli dərəcədə tükləmə başlayır. Demək bəli. Ki, onun dəri tipinə uyğun deyil hə, o aparat. Bir də bizdə Azərbaycanda biraz qiymətlə bağlı yəni narazıçılıqlar olur ki, bəzən bizdə qiymətlər yüksək olur, bəzi mərkəzlərdə qiymətlər aşağı dərəcədə olur. Bəzən bizə də müraciət edirlər ki, sizdə niyə qiymətlər bahadır, yəni pasiyentin özünə uyğun, yəni münasib deyil. Çünki özünüz də bilirsiniz ki, bir çox mərkəzlərdə full bədənin qiyməti 35-25 azın arası olur, amma yəni bizdə full bədən 70 manatdır. Bəs niyə, yəni xanım, nəyə görə məs diod lazeri bütün bədən 70 manatdır, digər lazer növləri isə 35 manat, yəni tam yarı qiymət dərəcəsində, niyə bu qədər bahadır? Düzdür, bəzən diod lazerdə də qiymətlər tam aşağı səviyyədə olur, ona görə də çox vaxt bizə də müraciət olunur, yanmalar, xüsusi allergiyalarına müraciət olunurlar. Bir də ən əsası tüklərin tam tökülməməsi. Qiymət aşağı olduğundan vaxt müddəti də, yəni bir bədənə saat yarım, 1 saat 40 dəqiqə vaxt gedir, amma qiymət aşağı olundan da artıq məcburdurlar ki, 40 dəqiqə bir bədənə vaxt sərf eləsinlər. Onun üçün də bütün nahiyələrdən keçmirlər. İstəyir aleksandrit olsun, istəyir diod lazer olsun, istəyir elos olsun, bütün nahiyələrdən yəni lazımı qədər keçmirlər. Ona görə də tökülmələr az olur. Əgər 8 seansa tüklər ən azı 90% azalacaqsa, bu gəlir, bu gətirib çıxardır 40%, 50% azalmaya. Bizdə isə qiymətlər münasib deyil, yəni
Münasib deyil deyəndə əslində yəni qiymətlər münasibdir əslində. Yəni 70 manat Azərbaycanda bütün bədən 70 manat normal qiymətdir. Xaricə baxanda, xaricdə Türkiyədə, istəyir Amerikada, istəyir Rusiyada bir ayaq nahiyədə $300, $200 qiymətində olur. Bəli. Bizdə korreksiya yoxdur. Yəni mən korreksiya etməyin tərəfdarı deyiləm. Çünki korreksiyada çox vaxt tüklər 15 gündən sonra gəlinirsə, 12 gündən sonra gəlinirsə, tüklər kök altına verə bilər. Ən yaxşı yolu bunu düzgün işləmək. Kök altına verə bilər deyəndə necə yəni? Tüklər dərinin kök altına verir. Yəni dərdə artıq toyuq dərisi kimi dəri yaranır. Yəni qara-qara tüklər içində qalır, bəli, nöqtə şəklində. Bəli, nöqtə şəklində qara-qara tüklər içində qalır. Yəni dərinin altında qalır. Bu korreksiyaya görə. Bəli, korreksiya olunanda bəli, çox olunanda korreksiya, yəni o fəsadlar baş verir. Bəs tutaq məsələn korreksiya. Çünki ilk belə deyim də seansda o qədər də yəni təmizləmək imkanı olmur. Yəni onsuz da indi bizim müraciət edən çoxsu, məsələn ki, Aleksandrdən çox gələnlər olur yanımıza. Hal-hazırda bir neçə artıq nəticəmiz var ki, mən özümdə paylaşmışam. Aha. Instagram səhifəmdə, yəni özləri 10 ildir, 8 ildir Aleksandrdə gediblər və onlar da qarmanəni 1 il dayandırıblar epilyasiyanı və onlar da qarmanəni dəyişkənə gedəndən sonra artıq bədəndə tüklənmə gedir. Bəli, olur. Bəzən hormonal dəyişkənliyə gedəndə insan bədəndə tezdən tüklər baş qaldıra bilir. Lakin o qədər, yəni 70-80% o qədər tüklənmə olmamalıdır və bizə müraciət eləyirlər. Onun üçün mən korreksiya məsləhət görmürəm. Biz çəkilişdən əvvəl də qısa bir danışmışdıq Yeganə xanımla. Bəzi nüanslara toxunmadıq. Elos aparatı. Bəli. O haqda da biraz qısa məlumat verək. Elos aparatı sonra daha sonra IPL. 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 Bu foto epilyasiya gedir. Hı. Amma o qədər də məşhur deyil. Yəni açığı mən heç eşitməmişəm o lazer epilyasiya növünü. Çox vaxt rayon mərkəzlərində olur Elos epilyasiya. Mənim əslində bəyəndiyim bir epilyasiya növüdür. Sadəcə olaraq onun işıq gücü çox olduğundan, yəni bir neçə tələbə də olub ki, bizdə hazırlaşıb dioda və hansı rayon mərkəzində gedib Elos aparatında işləyib. Onun işığı çox güclü olduğundan bəzən insanda negativ biraz hisslər yaranır. Amma nəticələri doğrudan da demək olar ki, çox gözəldir. Tək Elosda tək epilyasiya deyil, dəri cavanlaşması, aknelərin müalicəsi, damarların müalicəsi üçün də Elosdan istifadə olunur. Bunu səhvləmirəmsə, siz diod lazer üçün də ötən verişimizə qeyd eləmişdiniz ki, yəni həm rəng tonunu demişdim ki, diod lazerdə rəng tonunu açır, bir ton rəng tonunu açır. Ağardılmaq üçün də istifadə olunur. Bəli, bəli. Bir də aknelərdə, yəni çivzələrdə, çivzələri yəni yetərincə qabağını alır, yəni qurudur. Çivzələri Əslində belə başa düşür ki, əməlli başda bu epilyasiya aparatlarının yəni xeyri var. Çünki çox biz onu belə deyək, yəni deyirəm ki, hər kəsin öz dəri tipinə uyğun xeyri var. Hə, düzdür, orası da var. Yəni düzgün istifadə olunduqda, yəni diod lazerə bəzən olur ki, çivzəli xanımdır və çivzələri açıqdır. Diod lazerə müraciət eləyir. Halbuki etmək olmaz. Çünki çivzə yara açıq olursa, çivzə açıq olursa əslində düzgün deyil. Bir müddət çivzə bağlanmalıdır və onun üçün də yaxşı olar ki, Elosa müraciət etsin. Bir epilyasiya növüdə qaldı, elektroepilyasiya. Aha, o haqda da biraz danışaq. Elektroepilyasiya ağ tüklər üçün olunan epilyasiya növüdür. Ağ tükdə sarı tüklər. Ağ tüklər üçün. Yaş müddətinə görə. Yaşlılar üçün. Yaşlılar üçün, bəli. Əgər tüklər artıq ağarır, bildiyiniz kimi tüklər kökdən deyil, ucudan ağarırlar. Yəni, artıq bu tüklərdə ağarma varsa, buna nə diod, nə aleksandrit, nə elos kömək etməyəcək, müraciət etməlidirlər elektroepilyasiya. İynə ucluğunda olan bir növdür.
düzdür, tək-tək və həmin iynələr tək həmin ağaran tüklərin ucuna yer edilir. Lazerolog kimi işləmək istəyənlər də, yəni Yeganə xanıma müraciət edə bilər, ondan dərs ala bilər. Çünki özünün kifayət qədər gördüyünüz kimi həm məlumatı var, həm bilgisi var, həm də əsas təhsili var. Təşəkkür edirik Yeganə xanım bir daha sizə. Yəni xoş oldu həqiqətən. Xoş oldu, çox sağ ol. Və sonda bir daha təşəkkür edirəm mən bu bizə gözəl məkan təşkil etdiyi üçün Five Doors Antisinemaya.